gerçəkləşdir, yoxsa başqalarının xəyallarını gerçəkləşdirməyə məcbur olarsan. İstəyinə nail ol, yoxsa istəmədiklərinə məcbur olarsan. Salam dostlar, bugünkü devizimiz belədir, xəyal qurmaq. Qonaqlarımız da xəyallarının ardınca gedib arzularını reallaşdıranlardır. Onlar haqqında ətraflı danışacaq, amma ilk olaraq söz müxbirlərimizindir. Bu günlərdə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Virtual Qarabağ İnformasiya Kommunikasiya Texnologiyaları Mərkəzinin 3 dildə Azərbaycan, İngilis, Rus dillərində istehsal etdiyi Zəngəzur sənədli filminin və Qubadlı 3D qrafik təsvirli filminin, Qarabağ xalçaları elektron albomunun və mərkəzin yeni portalının təqdimat mərasimi keçirildi. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutu ilə əməkdaşlıq çərçivəsində istehsal olunan Zəngəzur sənədli filmi, Azərbaycanın qədim tarixi torpaqlarından olan Zəngəzur mahalının tarixi Azərbaycan torpağı olmasından bəhs edir. Bilirsiniz ki, Virtual Qarabağ İnformasiya Kommunikasiya Texnologiya Mərkəzi fəaliyyət göstərir 2013-cü ildən başlayaraq və bugünə qədər bir sıra məhsulları artıq istehsal olunub, sənədli filmlər şəklində, animasiya filmləri və 3D formatlı olan filmlərimiz var, müxtəlif dillərdə hazırlanır və bu vasitələr aydın məsələdir ki, Azərbaycan həqiqətlərinin, Qarabağ tarixinin, mədəni irsinin dünya ictimaiyyətinə çatdırılması və ermənilər tərəfindən ortaya qoyulan yalan faktların qarşısını almasında çox əməli təsir edən vasitələrdir. Qubadlı 3D qrafik təsvirli filmdə isə erməni işğalı altında olan Qubadlının tarixi abidələri, qalaları, küçələri, müsəlman və xristiyan abidələri qrafik təsvirlə canlandırılıb. Film Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Qubadlı rayon icra hakimiyyəti ilə əməkdaşlıq çərçivəsində ərsəyə gəlib. Virtual Qarabağ İKT mərkəzinin yeni məhsullarından biri Qarabağ xalçaları elektron albomu da tamaşaçılara təqdim olundu. Albomda məşhur Qarabağ xalçaları haqqında qısa məlumat və fotolar əksini tapıb. Maqlar, sizə İlin Tələbəsi adlı tədbirdən xəbər veririk. Tədbir Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının təşkilatçılığı ilə keçirildi. Tədris ilində daha yaxşı fəaliyyət göstərən tələbə gənclər təşkilatları və təşkilatların fəal tələbələri mükafatlandırıldılar. Tədbirdə Azərbaycan Dövlət İqtisad Universitetinin, Bakı Humanitar Kollecinin və Gəncə Dövlət Universitetinin tələbə gənclər təşkilatlarına mükafatlar təqdim olundu. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilən İlin Tələbəsi adlı tədbirdə həmçinin tələbə gənclər təşkilatlarının fəaliyyətlərinin stimullaşdırılmasına göstərdikləri xüsusi dəstəyə görə bir sıra dövlət qurumlarına, qeyri-hökumət təşkilatlarına və kütləvi informasiya vasitələrinin nümayəndələrinə də mükafatlar təqdim olundu. Təbii ki, onlar arasında MAK komandası da var idi. Tədbirin sonunda cari ildə ictimai və elmi fəaliyyətinə görə fərqlənən Bakı Dövlət Universitetinin 4-cü kurs tələbəsi Ləman Cavadova ilin tələbəsi nominasiyası üzrə qalib elan edildi. MAK xəbər bu dəfə isə Daş Salnamə Muzeyində keçirilən Gənclər və İdman Nazirliyinin layihəsi olan Azərbaycanın Tarixi Qəhrəmanları Gənclərin Gözü ilə sərgisindən xəbər verir. Tədbirdə çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov sərginin əsas məqsədinin gəncləri vətənpərvərliyi ruhunda tərbiyə etmək, onların yaradıcılıq potensialını dəstəkləmək və xalqımızın hərbi tarixini təbliğ etmək olduğunu bildirdi.
sərgidə əsasən Şuşa layihəsi üzərində, Şuşa qalası layihəsi üzərində işləmək istədim. Dik və Reyka üzərində onun birinci karkasını yaratdım, sonra rüsunakını işlədim. Daha sonra isə Penaplas, Marli və yapışdırıcılarda PEVA-dan istifadə elədim və Şuşa qalasını yaratdım. Niyə? Çünki tarixi qədim mədəniyyət mərkəzlərimizdən biridir. Həvəskar gənclər arasında keçirilən sərgidə dəzgah rəngkarlığı, xəttatlıq, keramika, qrafika, vitraj və digər üslublar üzrə tarixi mövzuda 130 əsər nümayiş olundu. Bizə tarixi həyat mövzu verilmişdi. Belə qədərləşdirdik ki, Həzi Aslanovun tankın yığaq. Əsli ölçüdən 15% balacadır. Tankın üstündə 4 nəfər işləmişik. Karkazat Reykadan, üstü Penaplastan işlənilib. Dalıca Marla bir də rəngləmişik. Sərgidə Mədəniyyət və Sənətkarlıq üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin, Zirə Mədəniyyət Mərkəzinin nəzdində fəaliyyət göstərən art studiyanın üzvlərinin, eləcə də digər yeniyetmə və gənclərin əl işləri nümayiş edilirdi. Sərginin sonunda isə istedadı ilə seçilən gəncləri Gənclər və İdman Nazirliyi də seçərək diplomlarla təltif etdi. Güllər təkcə rəsm çəkmir, özünü bu işdə akademik səviyyədə inkişaf etdirir. Güllər, xoş gəlmisən, özün haqqında məlumat ver, gənclərimi sən daha yaxından tanısın. Salam, mən də sizi xoş gördüm. Adım Həşimova Güllər, Rəssamlıq Akademiyasını bu il bitirmişəm. Bir çox layihələrdə iştirak etmişəm və özümü akademik səviyyədə sizin də sözünüzə qüvvət inkişaf etdirməyə çalışıram. Çox gözəl. Güllər, istəyirəm biraz akademiyada təhsil aldığın müddətdən danışasan. Yəni, hansı layihələrə qatılmışsan, sərgilərə qatılmışsan? Bəli, akademiya daxil olduğum ilk ildən demək olar ki, sərgilərdə fəal iştirak etməyə başladım. Çünki hər bir rəssamın həyatında ən vacib özünü daha böyük arenalarda göstərmək istəyirdi. Ona görə də kiçik sərgilərdən başlayaraq fəaliyyətə başladım. Çox zaman birinci, ikinci, üçüncü yerlər tutdum, amma əsas olan iştirak etməkdir, bəli. Məsələn, 2014-cü ildə Heydərliyev fondunun təşkil etdiyi Lermontov gecəsində mənim əsərim çox yaxşı yerə layiq görüldü, mükafatlandırıldı. Daha sonra bir çox belə iştirak etmişəm sərgilərdə. Amma demək olar ki, mənim rəssamlıq həyatımda belə ən əvəz olunmaz, hələ ki, kiçik uğurlarımdan hesab edirəm ki, ən böyüyü Body Bear layihəsinin qalibi olmağımdır. Bu, istəyirəm biraz bu layihədən danışasan. Body Ice-ı ümumiyyətlə necə oldu, yəni yarandı, yəni ideyanın müəllifi sənsən, onu çəkməyə necə oldu, qərar verdin? Əslində belə oldu ki, bizdə həmişə sərgilər olanda bizə xəbər edirlər, amma bu səfər Almaniya səfri özü bizim akademiyamıza təşrif buyurdu və dedi ki, belə bir layihə var. Və heç bizə ətraflı demədi, sadəcə bizdən nə istədiyini dedi. Bizə dedi ki, özünüzü maksimum dərəcədə müasir şəkildə Azərbaycanı və Almaniyanı təmsil edəcək bir əsər olsun. Və bizim çox, demək olar ki, akademiyanın çox hissəsi layihəyə qoşuldu. Bir çox rəssamlar hətta qoşuldu layihəyə. Yəni, böyük marağa səbəb olub. Bəli, çox. Çünki istər-istəməz bu əsər illərlə Azərbaycanda qalacaq və Almaniya səfirliyinə gələn bütün qonaqlar o əsərlə tanış olur, o əsərlə maraqlanır. Bunun üçün də fikirləşdim ki, mən bunda gecə-gündüz yatmadım, həqiqətən səhərəcən işlədim və çox rənglərdən istifadə etdim. Çünki fikirləşdim ki, Azərbaycanı və Almaniyanı və gəncləri rənglər, ən gözəl rənglər təmsil edə bilər. Bəli, siz Body Bear-ə baxanda belə yaxından da hiss olunur ki, orada rənglərin ahəngidir. Məsələn, birdən-birə iti rənglərə keçilməyib, hər bir rəngin çalarları ilə bircə keçidlər olub. Bunun üçün də çox yatmadım dediyim kimi, bir gün mənə zəng gəldi ki, bəs təqdim etmə olacaq? Mən inanmırdım ki, mən yer tutam da. O qədər rəssam var, hamı çox çalışır, məndən, yəni rəqabət çox güclüdür, hətta məndən daha yaxşı rəssamlar var. Və Alman səfiri şəxsən qeyd etdi ki, ən bəyəndiyimiz və ən potensialına inandığımız rəssam Həşmova Güllərin əsəri birinci yer tutub. Ondan sonra, əsl proses ondan sonra başladı. O balaca eskizi mən 2 metr hündürlükdə olan ayın üzərinə köçürdüm və 3 ay yarım çox incə fırçalarla onları işlədim. Və nəhayət, açılış oldu aprelin 13-ü. Azərbaycandan bir çox maraq oyandı və
bir çox... Yəni, başqa ölkələrdə bəli, də bəli, nümayəndələr bəli, görüb, maraqlarına səbəb olur. Hətta Almaniyanın rəsmi saytı Badibəyə mənimlə işləmək qərarına gəldi ki, yəni sizdən müsahibə götürək, necə onu işləmişsiniz və s. Yəni, bundan sonra mən qərar verdim ki, artıq təhsilimin master hissəsini Almaniyada davam etdirəcəm. Demək olar ki, yəni bu Badibəyə sənin həyatının bütünlükdə bəli, dəyişib. Bəli, dönüş nöqtəsi olub. Güllər, burada bəzi əsərlərin var, portret, natürmort, peyzaj. Yəni, belə başa düşdüm ki, bir sahədə çalışmırsan, sırf təkcə portret işləmirsən, hər birindən maksimum dərəcədə istifadə edirsən. Bəli, elədir. Mənim akademiyadakı müəllimlərim, məsələn, Səlxab Məmmadov, Namiq müəllim, onlar daimə mənə özümü inkişaf etdirmək üçün hər sahəni incəliklərinə qədər öyrənməyi məsləhət gördü. Daimə onlar mənim çox üzərimdə işlədi, çox çalışdılar və mən də evdə boş durduqca şəkillər yaratmağa çalışıram. Güllər, rəssamların ümumiyyətlə həyata baxışı tam fərqli olur. Səndə yəni, bu özünü necə təzahür edir? Yəni, fərqliyin nədədir həyata baxışında? Təkcə rəssamlıq deməzdim. İncəsən sahəsində bir çox insanlar fərqli yanaşır hər şeyə. Bu məndə demək olar uşaqlıqdan özünü görsədir də sadəcə olaraq ilk təhsilimi mühasibat və audit üzərində aldım. Yenə də onu yarımçıq qoyub təzdən rəssamlığa yönəldim. Demək olar ki, həyatın hər anında istəmişəm rəssamlıqla özümü görsədim. Sadəcə olaraq ailəmdən daha çox dəstək görmədiyim üçün onların arzuladığı təhsili alan kimi öz arzularımın arxasında getdim. Demək olar ki, bu baxış tərzim hər şeydə fərqlənir. Məsələn, insanlar sadəcə fikirləşirəm, baxır, biz isə görürük rəssamların hamısı. Məsələn, mən rəssamlıq akademiyasına daxil olmamışdan öncə buludlara baxırdım, deyirdim, nə qəşəngdir, amma fikirləşmirdim. Məsələn, indi tamam fərqli baxıram, oradakı rənglərə baxıram ki, o qədər rəng var, bizə mavi görsənən səmanın içində, o qədər fərqli rənglər var, o qədər saatlarla durub baxa bilirəm ki, səman necə gözəldir. Eləcə də insan, hər bir insanın dərisi, insanın anatomiyası çox fərqlənir. Bütün rəssamlar deməzdim, amma özünü rəssamlıqda daha çox inkişaf etdirməyə çalışan insanların fantaziyası daha güclü olur. Onlar bütün gün fikirləşir, xəyal qurur, düşünür. Ona görə də istər-istəməz içsinə qapanıq olur, çox insanlarla münasibət qura bilmir. Konkret hansısa bir deyək, rənglər var ki, fikirləşirsən ki, onunla işləyəndə özünü daha yaxşı ifadə edirsən. Bəli, demək olar, bütün əsərlərimdə də hiss olunur ki, məsələn, mən açıq rəngləri daha üstünlük verirəm. Açıq rənglərdən əlavə, məsələn, tünd rənglərlə nə qədər çalışıram, işləyim, çünki bəzən tələb edir. Məsələn, Rembrandtın əsərində mən onu 3 ay yarıma çəkmişəm, çünki o əsərdə hamısı lisirovka deyilir. Üst-üstə bir-bir kraskalar qoyulur. O əsər mənə çox çətin gəldi, 3 ay yarıma bitirdim. Amma məsələn, açıq rənglərlə işləyəndə tezliklə işimi qutara bilirəm, rahatlıqla. Daha mənə xoş gəlir. Fikirləşirəm ki, özümü daha yaxşı ifadə edə bilirəm. İstəyirəm biraz qaydaq bu Almaniya məsələsinə, magistr səviyyəsini orada davam etdirmək istəyirsən. Konkret hansısa işlər görürsən hazırlıq üçün? Bəli, bəli. Demək olar ki, silsilə işlərə başlamışam. Haradasa bir 20 əsərə başlamışam. Ayrı-ayrı vaxtlarda bitirəcəyim. İnşallah birinin axırında bir həm silsilə sərgi keçirdəcəm. Həm də ki, Almaniya üçün artıq orada mənə dəvətlər gəlib. Sadəcə olaraq dilimi daha yaxşı inkişaf etdirmək gözləyirəm. Hal-hazırda hazırlıqlar gedir, belə deyim. Bütün gün çalışıram, həm rəssamlıq yönündə, həm dil yönündə, belə. Amma oradan dəvət almışam. Bəli, yəni, bu üçün qədər əziyyətin yerdə qalmayacaq, biz buna əminik. Maraqlanmışsan, ümumiyyətlə, orada təhsil sistemi necədir, sırf rəssamlıqla bağlı? Yəni, səni hansı çətinliklər gözləyir, nələr var qarşıda? Bəli, keçən mən Almaniya səfərimdə bu haqda çox geniş araşdırma etdim. Rəssamlıq akademiyalarında geniş araşdırdım və Bonn və Berlin şəhərlərində rəssamlıq yüksək səviyyədə gördüm ki, tədris olunur. Mən müasir sahədə təhsil aldığım üçün, məsələn, rəssamlığın müasir sahəsində təhsil aldığım üçün orada mənim fakültəmə, sahəmə uyğun çox gözəl perspektivli fakültələr var, özümü inkişaf etdirəcəyimi inandığım fakültələr var. Bunun üçün də geniş araşdırma etdim və seçimimi möhkəmləndirdim ki, doğrudan da Almaniya. Əvvəl İtaliya fikirləşirdim, harasa ikinci kursda və dilimi o yöndə inkişaf etdirdim. Sadəcə olaraq sonradan Almaniyanın mənim sahəmə daha uyğun olduğunu gördüm. Ona görə də Almaniyanı seçdim. Güllər, sənə uğurlar diləyirik yeni işlərində, yeni həyatında, yeni planlarında və səni burada yenidən görmək arzusuyla sağollaşırıq. Çox sağ ol ki, gəldin. Çox sağ ol.
Mən sizə çox sağ olun deyirəm ki, məni dəvət etdiniz. Sağ olun. Çox sağ olun. İnsanlar kimi arzular da fərqlidir. Biz isə arzularını reallaşdıran gənclərin yanındayıq. Gəlin onları birlikdə tanıyaq. Gənclər, 2 ay əvvəl sizə Fotomən fotoqrafiya kursunun açılış mərasimindən xəbər vermişdik. Bu günlərdə isə layihənin final hesabatı keçirildi. Asan Könüllüləri Təşkilatının Mədəniyyət Carçısı proqramının təşkilatçılığı, Asan Xidmət, Yarat Müasir İncəsənət Mərkəzinin və Asan Radionun dəstəyi, Emin Əlizadənin təşəbbüsü ilə 2017-ci il 21 oktyabr tarixindən 2 ay müddətində keçirilən Fotomən layihəsi 16 görüşdən ibarət olub. Təlimlərdə həm bədii və nəzəri biliklər yiyələndi. Təlimçilər ölkədə ən tanınmış və ən praktik tərəfdən ən yaxşı təlimçiləri idi. İştirakçılarımız demək olar ki, bu təlimlərdə çox şey öyrəndi və bugünkü onun bəhrəsi olaraq sərgidə onların əl işləri nümayiş olunur. Kursun əsas məqsədi fotoqrafiya sayəsində maraq göstərən gənclərin bu istiqamətdə peşəkarlar tərəfindən maarifləndirilməsi idi. Müsahibə yolu ilə seçilən 40 iştirakçı qrup şəklində studiya çəkilişlərində iştirak edib, qrup işlərini və ev tapşırıqlarını yerinə yetiriblər. Təlimlər Orxan Aslanov, Rüfət Abbas, Xalid Zeynalov, Rəç Steven, Fəxriyə Məmmədova və Vüqar İbadov kimi peşəkarlar tərəfindən aparılıb. Layihənin son günü bağlanış mərasimində gənc fotoqrafların hazırladığı işlər sərgidə tamaşaçılara təqdim olundu. Hansı sahədə fəaliyyət göstərməsindən asılı olmayaraq Azərbaycan gəncləri hər zaman diqqət mərkəzindədir. Bunun bariz nümunəsidir ki, təkcə 2017-ci ilin dekabr ayında Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə 23 tədbir baş tutub. Onlardan biri də Dünya Azərbaycanlılarının Həmrəylik gününə həsr olunmuş Vətənimə Xidmət Edirəm adlı əsgər bayramı idi. Azərbaycan dövlət himninin səslənməsi ilə başlayan tədbir ordumuzun fəaliyyətini əks etdirən video çarxla davam etdi. Daha sonra Müdafiə Nazirliyinin, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin daxili qoşunlarının, Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin, Fövqəladə Hallar Nazirliyinin, Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin əsgərləri hərbi xidmətdə fərqləndiyinə görə diplom və hədiyyələrlə mükafatlandırıldılar. Biz də maq olaraq onları təbrik edib mikrofonumuzu təhlükəsizliyimizə əmanət etdiyimiz hərbiçilərimizə təqdim etdik ki, arzularını bölüşsünlər. Xalqımı, millətimi yeni münasibətlə təbrik edirəm. Çox sağ olsunlar bizim üçün gözəl bir şərait yaradıblar. Gəlmişik bura. Gözəl şənlərdə iştirak edirik, çıxışlar edirik. Şərəfdən istifadə edərək öz valideynlərimə, anama, qohumlarıma, dostlarıma salam göndərirəm. Azərbaycan xalqının yeni il münasibəti ilə təbrik edirəm. Bugünkü hazırlanan bu əsgər bayramının içində təşəkkür bildirirəm. Yəni sağ olsunlar belə bir gözəl tədbir hazırlayıblar. Evdəkilərə, ailəmə salamlar göndərirəm. Azərbaycan xalqını Milli Həmrəylik günü münasibətlə təbrik edirəm və evdəkilərə salam deyirəm. Əsgər bayramına musiqi istedadı olan gənclər də qoşuldular. Mike, Dünya Azərbaycanlılarının Həmrəylik günü və yeni il münasibəti ilə ürəyində vətən eşqi olan dostlarımızı təbrik edir, onları hər zaman əzimli, mərd və vətənin keşiyində qürurla dayanmağa arz edir. İrəli İctimai Birliyi fəaliyyətinin 9-cu ilini qeyd edir. Bu günlərdə təşkilatın hesabat konfransı keçirildi. Konfransda təşkilatın 1 illik fəaliyyətinin hesabatı əksini tapdı. Birliyin 2016-2017-ci illərdəki fəaliyyətindən bəhs edən videoçarx, dövlət rəsmiləri, kütləvi informasiya vasitələrinin nümayəndələri təşkilata üzv olan gənclərə nümayiş etdirildi. Tədbirdə çıxış edən rəsmilər, İrəli İctimai Birliyinin öndə gedən gənclər təşkilatlarından biri olduğunu vurguladılar. Təşkilatın region gəncləri üçün reallaşdırdığı layihələr də xüsusi vurgulandı və bildirildi ki, onların dövlət gənclər siyasətinin reallaşdırılmasında dəstəyi böyükdür. Xatırladaq ki, İrəli tərəfindən paytaxta və bölgələrdə liderlik məktəbləri və digər istiqamətlərdə də silsilə layihələr reallaşdırılıb. Çıxışlardan sonra İrəli İctimai Birliyinin sədri Mir Həsən Seyidov təşkilatın hesabat dövründəki fəaliyyətinin yekunları ilə bağlı məruzə ilə çıxış etdi. Təşkilatın reallaşdırdığı tədbir və layihələr 2000-dən çox gəncə əhatə edib.
Bundan başqa, fərdi gənclərin təşəbbüskarı olduğu 12 layihə həyata keçirilib ki, onların əhatə dairəsi 300 gənci keçib. İl ərzində təşkilata üzv olmaq üçün 2744 gənc müraciət edib. Azərbaycanda 40-dan çox gənclər evi və mərkəzi fəaliyyət göstərir. Maqi olaraq bu mərkəzlərin fəaliyyətlərinin dəfələrlə sizə xəbər vermişik. Elə növbəti xəbərimiz də gənclər evindən olacaq. Belə ki, Azərbaycan hökuməti ilə BMT-nin gənclər evləri üzrə birgə təşəbbüsü adlı pilot layihənin təqdimatı keçirildi. Tədbir Azərbaycanda gənclər evlərinin və mərkəzlərinin yaradılması və fəaliyyətini əks etdirən video çarxın nümayişi ilə start götürdü. Daha sonra Gənclər və İdman naziri Azad Rəhimov çıxışında qeyd etdi ki, layihənin məqsədi gənclər üçün əlverişli kompleks xidmətlərin hazırlanması, təcrübədən keçirilməsi və bütün gənclər evlərində istifadə edilməsidir. Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusuf Məmmədəliyev isə çıxış edərək gənclər evləri sosial xidmət şəbəkəsinin yaradılmasının və istifadəyə verilməsinin önəmindən danışdı. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi və BMT-nin inkişaf proqramının rezident nümayəndəsi Qulam İsaqzai isə pilot layihənin 5 istiqaməti əhatə edəcəyini vurğuladı. Bunlar yeniyetmə və gənclərin rifahı, onların təlim tədrisi, hüquqlarının müdafiəsi, gənclər üçün iqtisadi imkanların yaradılması və fəallıqlarının artırılmasıdır. Çıxışların ardınca layihə ilə bağlı video çərx nümayiş olundu və tədbir bədii hissə ilə davam etdi. Başqalarının çəkdiyi yolla getmək, elə başqalarının həyatını yaşamaq deməkdir. Ürəyinizin səsinə qulaq asıb, ağlınızla məsləhətləşib qərar verin. Sizin nə istədiyinizi sizdən yaxşı heç kim bilə bilməz. Bugünlük isə bu qədər. Görüşərik.